Bax, mən məsələyə qulaq asıram amin. Buyurun Zahir bəy, sizə sual verirəm. Məsələyə xəbərdar deyildim deyə istəyirdim ki, bir müəyyən dinləyim, diskussiya geçsin. Əslində doktorumuz çox düz deyir. Mən həmişə deyirəm, hər kəs potensial cinayətkardır, istəyir qəsdən, istəyir ehtiyatsızlıqdan müəyyən cinayətləri törədə bilərik, içi mən qarışıq. Və bu adamın ictimai nüfuzun olması və ya siz deyirsiniz ki, qonşular deyir, sakit adamın olması bunu istisna eləmir ki, belə bunu istisna eləmir ki, belə bir hal ola bilər. Bu ehtimaldır sadəcə. Mən ümumi olaraq, nəzəri olaraq danışıram ki, istisna deyil. Ola bilər ki, adam sakit adam olsun, nə bilim qabiliyyətli adam olsun, hər kəs tərəfindən hörmətə layiq olsun, amma gizlində belə hallar eləsin. Amma siz dediniz ki, ondan sonra zəng gəldi ki, bir qız dedi ki, mənə qarşı da belə olmuşdu, sesimi çıxartmadım. O dedi, mənə qarşı da belə olmuşdu. Bu hallar biraz belə deyildi, öz-özündə artıq şübhələri artırır. Yəni ehtimalları artırır. O gün sizə dedi həmin, mən dedim ki, bir kişi demişdi, onu araşdırıldı, onu sübuta yetirildi mi? Ay qardaş, mənə istiqamət vermə, burada mən ad çəkmədim. Dedim, bir nəfər zəng eləyib ki, mən də uşaq olanda belə bir hərəkəti olmuşdu. O dəqiqə sən Sücayətdən o adı çəkdiniz burada. Sücayət onu demişdi, hə? Ki Sücayətdən danışın. Sən də dedin ki, sən gedə onu maraqlan, nəsə bir aranızda diyaloq oldu da. Ki adı dedi, də qadın adı deməz. Mən adı çəkməmişdim ki, mən deməmişdim ki, siz özünüz dediniz, yəni demək odur ki, demə hansı kişidir. O sözü demə, yaxşı qızdı demə. Amma hər bir halda, fikrimin bir ikinci hissəsi, amma hər bir halda düzdür. Bəzən adam affekt vəziyyətində olub hansısa cinayətdə törədə bilir. İndi adamı rəhmətliyə şamil eləmirəm məsələni. Onun öldürülübsə əgər öldürülməsinə şamil eləyirəm ki, kiminsə qarşı belə bir hərəkət olsa, belə deyə də qeyrəti namusu yol verməz, götürməz və affekt vəziyyətində olub hansısa cinayəti törədər. Amma hər bir halda bunu qanun qarşısında müraciət edir. Hüquq mühafizə orqanlarına müraciət eləmək daha doğru olardı. Və mənə ən çox təəssüf doğuran məsələ oldu ki, son günlərimizdə bu kimi hallar çox artır. Çox artır. Son günlərimizdə, baxın da, biz ən azından kütləvi informasiya vasitəsilə xəbərləri oxuyuruq. Tez-tez rastımıza çıxır ki, az yaşlıya qarşı hansısa cinayət törədildi. Və çox təəssüf edirəm, valla. Çox təəssüf. Bir zəngimiz var, Elxan bəyin qızı xəttədir, adını çəkmirik. Çünki... Çəkə bilərsiniz adını, Nəzrinli mənim qızımın adı. Çünki dünən iddia gəldi ki, güya ki, ona da qarşı olub. Hər halda bilmirəm nə qədər səmimi bir ünsiyyət olacaq, amma qoy özü desin ki, bir rahatlasın. Hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir. Atan da dedi ki, qızımdır, qoy elə danışsın, yəni adını çəksin, daha doğrusu. Mən sadəcə bir-iki sual verirəm. Dünən qərib dedi ki, güya ki, bu dilqəm sizə də qarşı xoş olmayan hərəkətlər etmək istəyib. Amir bəlim, o dövənləm hamısı yalandır. Əmin, mən çoxlıqdan əminəndə duymuşam. Onlar hamısı, yəni özlərim cavab elədilər, sizləsi bizi də cavab eləsinlər. Yəni plandır deyirsiniz əmininizə qarşı? Hə. Yaxşı, bir əmini yaxından tanıyan bir qız kimi sizə görə əmininiz ölüb, yoxsa öldürülüb? Öldürülüb. Öldürülüb. Yəni deyirsiniz ki, dünən qəribin dedikləri yalandır. Bəli, bəli. Və Şücayət necə bir əmi oğludur? Şücayət yaxşı olub, qızdan sonra öyrətlərin tezini oyuna gəldi. Nə deyil? Necə? Ağlama qızım, sözünü düzgün tələfüz elə. Sən nə bildin ağlayır? Ağlamır axı. Ağlayır. Həycanlı, Nərgiz? Alo, Nəzir? Qulaq as, deməyim odur ki, əvvəl yaxşı olub deyirsə? Əvvəl yaxşı olub. İndi bax, siz bir-birinizi belə deyək, kətdə qızlar bir yerdə söhbət edir, bu tema mövzuları bilər. Əmoğlu ki, nəsə bir içiri özünə nəsə eləsin. Bunu etmək səbəbi həqiqətən də istədiyi qızın ərə getməsidir idi, yəni evli ola ola ha, yoxsa, demə day başqa, başqa məsələ idi? Xeyr, mən xəbərim yoxdur. Xəbər, aydındır, alaq səni xəttən, nə məsələdir, Şücayət burada can... Sual yaranır, heç qıza verməyəcəm sualı, atasına verəcəm. Ki, bax, qızınız dedi ki, bu əmmə qarşı bir plan idi. Düzdüm, siz də razısınız da bu fikir. Mən də razıyım. Yaxşı, əminlə... O biri tərəfin nə düşmənçiliyi var idi? Əminən, o biri tərəfin qardaşım deməli ölməmişdən bir neçə saat əvvəl, bəlkə də iki saat əvvəl, bax bu qardaşımla görüşüb.
caza verilsə desin, burada da ifadəsi var. 2022-ci ilin iyulanda. Yəni mənim sualımın cavabıdırsa, cavabı buyursun danış. Onu bəlkə birazdan deyər. Qoy qalsın İlxan bəy. Mən bəlkə deyim, qərib iddiası var ki İlxan bəyin. İddia deyil, qardaşım. Mən belə deməliyəm. Sübuta yetirilməyibsə bu hələ ki iddiadır. İddiadır. İddiası var ki, kişi ölməmişdən əvvəl evdə gəlin və, çünki gəlin anası da gəlmişdir, bura yeri gəlmişim, bütün indi açıqlamasını da təqdim edəcəm. Gəlin və qərib, qərib oldu, qəriblə bağlı nəsə bir yaxşı mənzərə görməyib. Ona görə bu söhbətlər bəlkə olubsa da belə ondan qıcıqlanıb, açılıb, qərib deyin də görür, qəribin sücretini təqdim edə, o barədə açıqlama da verir. 54 yaşındır. Qardaş oğlu da o da, ha? Yox, qadının. Qadının. Baxaq qəribin sücretinə. Mən vermişəm məhkəməyə. Yəni, heç prokuraturan qərar çıxmadan mənim iş yerimə yazıblar, şəhər böyükdən mənə ağır cinayətdə günahlandırır. Kəlbəcər rayon məhkəməsinə verdim. Sonra şikayətlərinə razı qalmadım, apellyasiya məhkəməsinə verdim. Məktub da burada var. Suzayətin qeyrəti var, yəni o xanım da. O mənim qeyrətimdir. Bunlar onu niyə ortaya atdılar? Ondan əvvəl neçələnə şərdə edilər. Axırda da o gün məsələ nə idi? Nəsillərin adı bir abir olmuşdu. Güya təmizə çıxmaq istəyirdilər. Məsələ budur. Yəni, bu normal ağırlı başında olan adam bilər də. Və yaxud cinayətkar mən olsaydım, mən bugün gəlib, Azərbaycan Respublikasının hüquq mühafizə orqanları var. Mən burada kimisə qarşısını gəlib belə sakit otura bilərəm. Yəni, ən azından agresivliyim olardı. Gəlin elə vaxt itirmədən həmin gəlinin anasının da açıqlamasına baxın. Mən xanımlardan ən çox xahiş eləyəcəm burada olan hamıdan ki, onun səmimiyyətinə bir baxıb görür. Səmimidir yoxsa yox, baxaq. Bəli, mənim deməyim budur ki, həmin orada oturan, o verilişdə oturan Abdullayev Elxan mənim qızımı şərləyir. Ona görə mənə cavab verməlidir, qanun qarşısında cavab verməlidir. Mənim qızım nəyə görə şərlənir? Bu işin içini bilə-bilə, bu hadisə olandan sonra, bizim az yaşlı qızımıza təcavüz olunandan sonra biz getmişik, orada sözümüzü belə demişik ki, qohum uyduq, biz belə iş olmamalıydı. Bunların öz dənə, bizim qızdan əlavə 3 dənə qızlarına təcavüz olunubdur. Bu, bunlardır. Mənim qızımın, bilirsən nəyə görə, adların təmizləməyə görə mənim qızımla qəlbin adını çəkirlər. Mən də sizdən xahiş eləyirəm bir ana kimi. Bütün dünya baxır bu verilişə. Mənim qızımı adını çəkən Abdullayev Elxan qanun qarşısında cavab verəcək. Bu bir. İkincisi də az yaşlı qıza qarşı zəng eləyib, qızın böyük əmsinə təhqir edici sözləri deyən 115 nömrəli məktəbin direktoru Knyaz müəllim cavab verəcək. Bu iki. Üçüncüsü mən bu suala cavab verirəm. Biz heç kəs öldürməmişik. Allah təala hər keçdənin özünün öz günahına görə bəlasını verir. Sana sual verirəm, sənin bacının qızına da bu olunub. O həmin təcəvvüzlər sənin qızın olsaydı nəyini yərdin? Sizdən çox-çox xahiş eləyirəm. Bir ana kimi bütün dünya baxır bir şey. Əgər Elxan qanun qarşısında bunu subut eləməsə, mənim qızımın əxlaqına qarşı dediyi sözləri mənə subut eləməsə, mənim qızıma şər deyən Elxan tutulmalıdır. Böyük bir iddiadır. Böyük bir iddia və qəti şəkildə qəbul etmir, deyir ki, elə bir söhbət olmayıb, onun ölüm səbəbinin bizimlə adiyyəti yoxdur. Buyurun, buyurun. Yəni, sizin o qardaşınız ölən, çox deyirsiniz ki, abrəhəli insan imiş da, sakit adam idi. Yəni, insan mən özümdən götürürəm, yəni, mən indi sizin o qardaşınızdan yaşda balacayam. Allah uzaq eləsin, mən elə bir səhnəni görsəydim, həmin saniyə orada ürəyim yatardı. Sizin qardaşınız yaşlı adam, abırı həyalı adam və evdə gəlini başqa bir kişi ilə gördüyü halda o nə yaxşı elə ürəyə zadı yatmıyor belə hazır vəziyyətdə. Bu qaçıb, qaçıb, qərib evdən qaçıb. Qərib qaçmağın yox. Səhnə insanı öldürərdim. Qərib niyə qaçsın, Elxan bəy? Qərib yaxın qohumdur, qaçıb neyini edir? Səhnə insanı, deməli təsəvvür eləyin ki. Yəni o detallara çox keçmir. Bir də bir hadisə olmuşdur. Başa düşürəm, hə? Yəni ki, mən deməyəm, sizin qardaşımız gedib öz-özünlə öldürüb. O gün tağım mənim çox gözəl bir söz dedi. O qədər abır adam deyildi ki, geçin öz-özünü öldürsün. Bəli, onu öldürülməyə məcbur olunub. Mən bununla razıyam. O öldürülməyə məcbur olunub. Amma özü gedib, özü şəxsən öldürülməyə. Rəhman müəllim, mən nə deyirəm? Deyirəm ki, biraz əvvəl də deyirik biz başlayanda ki, mikrofona, bu adama əgər deyilsəydi ki, Zahur bəy, sən tutulacaqsan və belə-belə hadisələr olacaq, istər-istəməz, yəqin ki, bu addımı atıb. Amil bəy, niyə tutulasın? Ölüm əhdindən çatdırılmaz. O təcavüz zədə orada olmayıb. Və bunlara deyirik, gətirin, ekspertə yaparaq. Deyirlər, bizim qızımızda heç nə yoxdur.
Yo, indi biri var. Siz, ben size bir şey diyeyim. Sizin yoldaşınızın ad familiyasından böyle YouTube'da mənə artık söz yazdığı halda burada mənə deyir ki mən hiç ne yazmamışım. Amile de göstermişim. Şekilini göndermişim. Siz indi kulak as bir saniye. Hadi tek onlar vermeyecek sana mahkeme. Ben de vereceğim. Xahiş edirəm. Nəbzdən çıxmayaq. Ben de vereceğim mahkeme. Nəbzdən çıxmayaq. Ben de yoldaşım da buradadır. Oradadır. Yox. Rəhmətli gəlmişdilər dünən. Bilirsiniz necədir? Bəzən bu təcavüzü sübut eləmək təbii ki ginekoloq testini deyirsinizsə. O olmaya da bilər. Olmaya bilər mənim adamın yönü. Olm Ay xanım, təcavüz elə təkcə ondan olur ki. Ay, olur, birincisi xanım. Düzgün danışın, Ay, az deyə müraciət eləyə bilməzsiniz. Bir dəqiqə, ki, bir dəqiqə. Xanımınız az deyə müraciət eləyə bilməz. Düzgün müraciət eləyin, bu bir. İkincisi də ki... Baxın, niyə baxmıyor Röya xanım da? Sadəcə bəzi geçişatlarda məlumat yox. Yox, sadəcə siz təcavüzü bu başqa tərəfindən fikirləşirsiniz. Qıza çox-çox üzr istəyirəm. Hər hansı bir toxunuş belə təcavüzdür. Mən görməmişəm, bilmirəm. Ayağa durun. Mən bir dəqiqə, mən görməmiş, bir dəqiqə siz qulaq asın. Mən görməmişəm, bilmirəm. Mən sadəcə ümumi fikrimi deyirəm ki, təcavüz təkcə o deyil ki, ginekoloq müayinəsində olsun, təcavüz toxunuş da ola bilər. Bizdə bir dənə bu bizdə bu bizdə bir ay 3 aydır bir cinayət gedir. 3-4 aydır. Həmin kişi burada əyləşmişdi, sizin üçün xatırladıram, bildim. Həmin kişi burada əyləşmişdi, dedi ki, mənə şəratlar nəvəmlə qarşı. Amil bəy, xəbəriniz olsun, bu söhbət aydınlaşsın. Mən bu işin üstünə düşəndə qoymadılar kişi gəlmək. Kişi indi özünə yetinəsə elədi, məktub yazıb həm verilişdən, həm oğlanlarından. Orada isə nə gedib söhbət? Üzr üstünə belə bir söhbət olub. Sadəcə belə bir, nəsə belə bir şey, toxunuş. Toxunuş. Ama yenə də iş araşdırılır. Bəli, olmaz. Başa düşürsünüz mü? Bilirsiniz, yenə də araş səslərin bugün elcinin verəcəm yeri. Bugünkü gündə bütün dünyada az yaşlılara, hətta 3 yaşından başlayaraq, bağçalarda, tərbiyə müəssisələrində öyrədirlər ki, kimsə sənə toxuna bilməz, kimsə səni atandan, anandan başqa, kimsə səni öpə bilməz. Bu tərbiyələr boşuna verilmir, ey xanım. Çünki bunların hamısı, əgər əxlaqsızlığa keçirsə, cinayətdir. İndi verəcəm, sizə sual, söz verəcəm.